Ermənistanın sentyabrda Azərbaycan əleyhinə qaldırdığı iddialar əsasında BMT-nin Haqa Beynəlxalq Məhkəməsinin iclası keçirilib. Beynəlxalq Ədalət Məhkəməsi Ermənistanın əsas iddiası və məqsədi olan müharibə məhbuslarının dərhal geri qaytarılmasına dair iddiasını təmin etməyib. Bundan başqa Ermənistanın hərbi qənimətlər parkının bağlanmasına dair Azərbaycan tərəfindən müharibə cinayətlərinin araşdırılmasına dair iddiaları da təmin olunmayıb. Bu 3 məsələ üzrə Ermənlərin iddiasının təmin olunmaması Azərbaycan tərəfinin vaxtında və əsaslandırılmış şəkildə sübut dəlilləri məhkəməyə təqdim etməsinin nəticəsidir. Məhkəmə həmçinin Ermənistanın irqi düşmənçiliyi qızışdırması və təbliğ etməsi ilə bağlı Azərbaycanlılara dəyən zərərin qarşısını almaq üçün təcili tədbirlər görməyi tələb edib. Ermənistan irqi ayrı-seçkiliyin bütün formalarının ləğv edilməsi haqqında beynəlxalq konvensiya üzrə üzərinə götürdüyü öhdəliklərə uyğun olaraq irqi düşmənçiliyin qızışdırılması və təşviqinin qarşısını almaq üçün bütün lazimi tədbirləri görməlidir. Məhkəmə qərarında bildirilir. Qeydədək Azərbaycan məğlub Ermənistanı mina xəritələrini verməyə məcbur və məhkum etdi. Beynəlxalq məhkəmə qarşısında növbəti rüşvayçılıqdan qurtulmaq üçün Ermənistan məhkəmə iclasından bir neçə gün öncə digər bütün ərazilərinin də mina xəritələrini Azərbaycana verdi.